Bugün 7-ci mövsümün 4-cü onluğunun qalibləri ilin qalibi adı uğrunda mübarizəyə qatılmaq üçün yarışacaqlar. Maraqlarım müxtəlifdir. Müxtəlif idman növlərindən maraqlanıram. Mən Azərbaycanlıyam, daxil olmaqla müxtəlif intellektual oyunlara baxıram və bəzilərində iştirak edirəm. Boş vaxtlarıma gəldi işte, ən çox musiqi dinləməyi, tarixi məqalələr oxumağı, gəzməyi istirahat edirəm. Boş vaxtlarımda xalq musiqilərinə, muğam və aşıq musiqilərinə qulaq asıram. Sonra bədii ədəbiyyat oxuyuram. Dedektiv janrında, psixoloji janrında bədii ədəbiyyat oxuyuram. Belə hobbim isə futbola baxmaq. Maraqlarıma gəldikdə boş vaxtlarımda yeni yazıçıları aşkar edib onların bədii ədəbiyyatlarını oxumaq və idmanla məşğul olmaq daha çox üzvçülüklə. Və əgər biz Azərbaycanı az da olsa tanıda biliriksə, deməli bunu uğur hesab etmək olar.